işine bakmaktan doymak olmaz, divanda oturmaktan yorulmak olmaz. Akşamımız hayır. H3 kolektifi, Azerbaycan musikisine düşmüş virüsü mahvetme gücünde olan yegane kolektif. Ay. Haftanın beləsi de olurmuş dostlar. Bir gün az işlədik ama yine de işe düştük. Bu haftanın ürəyə açan məqamlarından biri ise oldu ki, çoxdan bəri sözümüzü demək istediğimiz peşənin sahibləri öz günlərini qeyd etdilər. Düşünürəm ki, tibb işçilərinin bayramı hələ heç vaxt bu qədər miqyaslı qeyd edilməmişdi. Mən də öz növbəmdə təşəkkürümü ictimai yerlərə maskada gedən, o maskanı çənəsində gəzdirməyən, ağzını və burnunu bağlayan, yersiz təması minimuma endirən, bu həftə sonu rayona getmək fikrindən daşınan, iclasları onlayn keçirən, nişanı payıza ertələyən, yası düşəndə hamıdan gəlməməyi xahiş edən, fürsətdən istifadə edib siqareti tərk edən, evdə idman etməyə başlayan, tez-tez yunan, öpüşməyən, əl-ələ görüşməyən hər kəsə minnətdarlığımı çatdıram. Çox sağ olun ki, səhiyyə işçilərinə bu cür kömək olursunuz. Mənim də onlara borcum var. Efirdə Fatihin divanı. Gənc istedad kəlməsi bu bircə mənə qəribə gəlir. Yəni gənc istedadlı olmalıdır da, istedadlı olmayıb nə edəcək? Ha, istedadlı olmasa o Azərbaycanda YouTube trendlərinə düşəcək. Növbəti qonağım isə orada olmayıb, güman ki heç vaxt olmayacaq, çünki zər qədrini zər gər bilər. Tanış olun, dirijor Mustafa Mehmandarov. Hoş gördük. Salam. Mən sizinlə çoxdan yaxından tanış olmaq istəyirdim və ümid edirəm bu müsahibə mənə də, bizim izləyicilərə də bu imkanı verəcək. Mənə maraqlıdır, ilk eşitdiyiniz mahnı və ya musiqi yadınızdadır, nə olub? Biraz qəribə sualdır, biraz da çətindir mənim üçün. Çünki ilk o səslər, ahəngi əlbəttə bağçadan başladı. Orada bizdə deməli, nəğmə dərsi kimi bir deməli, saat olurdu və o zaman mən çox sevərdim o piyanonun arxasında əyləşən müəllimin ifasını dinləməyi və ilk səslər yəqin ki, bu olub. Amma tam dəqiq hansı əsər olub, əlbəttə ki, yadımda deyil. Bəs nəyin səsi sizi həmişə, yəni təbiətdə olsun və ya başqa bir yerdə olsun, nəyin səsi xüsusilə xoşunuza gəlsin, amma bu musiqi alətində ifa olunmasın? Belə bir şey var? Çətin sualdır. O qədər səslər var ki, xüsusilə bizim yəni sənətdə bu səslərin qarışıqlığı, ahəngi bizim işimizi o qədər əhatə edir ki, buna cavab vermək çətindir. Mənə elə gəlir ki, əsas məsələ səsin hansı atmosferdə duymağımızdan yəni irəli gəlir bu məsələ. Çünki elə ola bilər ki, sizə yağışın səsi də təsir eləsin, küləyin də səsi təsir eləsin. Yəni sizin ifa tərzinizdə də təsir edə bilər. Ümumiyyətlə, gününüzün nə qədər xoş və yaxud nə qədər köbut da səslənsə, negativ keçdiyini təsir edə bilər. Yəni, bu səslər var. O ki, qaldı bizim musiqi alətlərindən, yəni, bizi əhatə edən səslər. Əlbəttə, elə bu səslərin sirri məni gətirib bu dirijorluq sənətinə çıxardı. Skripkanın, misal üçün, özünüz seçmişdiniz, yoxsa? Yox, o da bir qəribə hadisə idi. Çünki mənim anam istəyirdi ki, mən pianoçu olum. Hər halda ailədə, belə deyək, mənim tarixim belə başladı. İlk musiqi alətim də piano olmuşdur. Nənəm Leyla xanım Mehmandarovadan qalan alət. Və o alətdə az da olsa özüm bildiyim, yəni o zaman üçün bildiyim hər hansısa musiqi parçalarını ifa edirdim. Və sonradan valideynlərim qərara gəldilər ki, məni musiqi məktəbinə aparsınlar və pianoçu kimi görürdülər məni. Amma orada məni dinlədikdən sonra
belə bir qəribə əhvalat oldu və skripkaya təyin etdilər. Deməli, argument də bu idi ki, o onsuz da piano alətində yəni ifa edə biləcək. Qoy bunu daha yaxşısı skripkada ifa eləsin. Doğrudan da belə oldu. Mən hal-hazırda iki alətdə ifa edə bilirəm. Dirijor kimi belə deyək də, rəis sizin üçün önəmli olan ilk insan Professor Rauf Abdullayev oldu. Niyə məhz onu seçdiniz? Yəni, bu tanışlıqdan dolayı idi, siz onu tanıyıb inanmışdınız. Yoxsa bu başqalarının dediyi onun peşəkarlığı haqqında rəy idi? Yox. O da bir qəribə əhvalatdı, onu da istəyirəm sizə qısaca olsa da danışım. Belə oldu ki, biz əlbəttə musiqiçilər çox zamanımız olduqca filarmoniyadakı konsertlərə gedirik, musiqini dinləyirik və bu, necə deyərlər, bizim bu gedişlərimiz musiqi ədəbiyyatı dərsindən başlayır. Çünki hər hansısa bir əsər üzərində biz, məsələn, dərs keçirik və onu dinləmək üçün, artıq canlı dinləmək üçün filarmoniya var, opera teatrı var və s. Və bu konsertlərdə mən müşahidə edirdim, çünki bir başqa dirijorları da görürdük, hətta gəlmə dirijorları da olurdu və olur. Amma Rauf müəllim məni inandıra bilirdi etdiyi bütün işi ilə. Yəni, onun etdiyi bütün səhnə, pult arxasında etdiyi iş tamaşaçını, dinləyicini və ən əsas da orkestrda yerləşən musiqiçiləri tam olaraq inandıra bilir. Bu da əlbəttə yüksək professionallıq, təkrar olunmaz istedad. Bu hamısı birgə, yəni toplum şəkildə belə bir nəticəyə gətirib çıxarır. Məhz bu məni ilk dəfə belə deyək, cəlb etdi. Və sonralar artıq mən skripkaçı kimi onunla birgə konsertlərimiz də olurdu və hətta böyük konsertlər də olur, kiçik konsertlər də və mən müşahidə edirdim yenə də o prosesi. Çünki mənə hətta skripkadan da çox onunla birgə səhnəyini bölüşmək maraqlı olurdu. Və sonradan bu əlbəttə tanışlığa da çevrildi və o mənə artıq kömək etdi ki, bu sənəti yəni daha da dərindən bilim, öyrənim və təhsilimi artıq Avropada davam edim. Viyana konservatoriyasında oxumusuz. Mən bilməyən adama bu ali məktəbin nüfuzunu anlatmaq üçün, izah etmək üçün nəyi mütləq demək lazımdır? İlk öncə musiqi tarixindən biraz bilmək lazımdır. Nəyə görə məhz Viyana? Çünki o hal-hazırda da elə klasik musiqinin yəni beşiyi sayılan bir şəhərdir. Və deyərdim ki, tək musiqidə yox, həm təsviri incəsənətdə, bütün incəsənətin bütün sahələrində sözünü deyən bir yerdir. Və xüsusilə klasik musiqidə siz əgər dünya şöhrətli bəstəkarların bioqrafiyasına nəzər salsanız, görərsiniz ki, bir çoxları məhz Viyana'da öz yaradıcılıqları ilə məşğul olublar. Məsələn, Beethoven Almaniyadan Viyana'ya köçüb. Və bir çox belə yəni amillər var. Və bu özü, bu faktlar klasik musiqinin zənginləşməyinə gətirib çıxarıb Viyananı. Azərbaycan dilinizi belə gözəl etdən nə olub? Siz Azərbaycan dilində təhsil almışsınız? Yox. Xeyr. Onda dilinizin üzərində necə işləmişsiniz? Tam səmimi deyim, heç zaman işləməmişim. Yəqin valideynləriniz də belə səlis danışır. Məsələn, bizdə bu da bir qəribə bir şeydir. İki dillilik var. Məsələn, atam çox təmiz rusca danışan bir insandır. Anam isə Azərbaycan dilli və Azərbaycan dilli təhsillidir. Baxmayaraq ki, onların sahəsi heç bir musiqiyə, heç bir şey, yəni adiyyatı yoxdur. Orada anam mühəndisdir, atam da enerji sahəsində çalışır. Qəribə odur ki, məni bu dil həmişə əhatə edib. Yəni, mənim üçün bu belə bir fantastik bir şey deyil Azərbaycan dilini bilmək. Sadəcə olaraq, əlbəttə özüm də ədəbiyyatla da maraqlanıram, oxuyuram da, sevirəm də, yəni bu dildə bir çox əsərlərimizi, yəni dinləməyi də sevirəm, oxumağı da. Yəni, bu normal bir şeydir. Mənim üçün qəribə düzdür. Bəlkə bugün cəmiyyətdə biz belə problemlərlə yəni rastlaşırıq, görürük ki, arada bir olur. Görürsən ki, dili bilməyənlər də olur. Amma bu heç tövsiyə də deyir. Yəni, mən buna normal baxıram ki, öz dilini öz dilimizi bilməliyik ən azından.
Bəs hansı xarici dilləri öyrənməli oldunuz? İlk öncə bu ingilis dili oldu və daha sonra təhsilim Avstriyada tam olaraq alman dilində gedirdi. Ona görə 4 il yarım mən orada. Düz anlayıramsa indi almancanız ingiliscənizdən biraz daha yaxşıdır. Bəli, çünki praktika baxımından o daha çox işlənildi son illərdə. Ona görə, amma indi o da artıq yəni itir. İtir, çünki burada mən heç kimlə almanca danışmıram. Bəs Avropada oxuyan dövrdə bütün tələbələr özünə bir əlavə qazanc yeri axtarırlar. Siz o dövrdə xərclərinizi qarşılamaq üçün əlavə nə etməli olurdunuz? Heç bir şey edə bilmirdim, çünki yenə də məsələ gəlir bu alətə çıxır. Amma bir məqam vacibdir və önəmlidir, onu qeyd etmək istəyirəm. Mən 2014-cü ildən təhsilimə başlamışdım. 2015-ci ildə artıq mən kiçik bir simli orkestr yaratdım. Adı da Xəzər Virtuozları oldu. Bizim Viyanadakı Mədəniyyət Mərkəzi nəzdində və onların köməkliyi ilə bu proyekt alındı. Və bilmirəm siz buna qazanc yeri deyirsiniz və s. Amma mən bunu kütləvi yəni, bir işə çevirdim. Həmkarlarımla birlikdə, yəni musiqiçi dostlarım, və hətta bunların baxmayaraq ki 10-11 nəfərlik ilk yəni versiyada belə bir kollektiv yarandı. Buna baxmayaraq qeyri millətlər də çox idi və ən əsası da mən bizim orada təhsil alan Azərbaycanlı musiqiçilərimizi də ora cəlb etdim və hətta elə layihələrimiz olurdu ki Bakıdan da dəvət olunurdu bəzi musiqiçilərimiz və bir neçə tarixi mən deyərdim ki bəlkə biraz təvəzzükarlıqdan uzaq da olsa bunu deməliyəm. Tarixi deməli konsertlərimiz də baş tutdu orada. Çünki Viyananın nüfuzlu konsert salonlarında yəqin ki bu bilirsiniz, əgər pop musiqidə və yaxud kinoda bu sizin üçün Hollywood ən üstün belə bir meyar kimi qiymətləndirilirsə, bizim üçün də məsələn Viyananın nüfuzlu konsert salonları əlbəttə ki ən üstün konsert salonları sayılır. Və bunların bir neçəsində bizim konsertlərimiz baş tutdu və daha sonra mənim artıq özümün dirijor kimi bir neçə konsertlərim baş tutdu. Əlbəttə, bunlar bir tərəfdən gözlənilməz, o biri tərəfdən qürur verici idi. Sizin peşənin ən çətin tərəfi nədir? Mənə izah edə bilərsiniz. Yəni, və bunu nədə mənim başa düşməyim üçün və ya başqa birisinin başa düşməsi üçün nə ilə müqayisə edərsiniz? Şəxsən mənim üçün ən çətin tərəfi dirijorluqda əsəri tam olaraq bəstəkarın istədiyi kimi səsləndirməkdir. Amma sizin ifa etdiyiniz əsərlərin bir çoxu onun müəllifləri onu dinləmək iqtidarında deyil. Bəli. Və bu məsələni çətinləşdirir, yoxsa? Əlbəttə çətinləşdirir. Siz artıq bir, necə deyərlər, musiqi mətni qarşısında elə bilin ki, tapmaca ilə qarşılaşırsınız. Bəzi epizodları siz bilmirsiniz ki, o nə nəzərdə tutulub? Əlbəttə, bəstəkar bütün qeydləri verir musiqi mətnində. Amma elə yerlər olur ki, siz artıq intuitiv olaraq onun hisslərini qabaqcadan, necə deyərlər, özünüz üçün analiz edib və bir qərara gəlməlisiniz ki, burası məhz belə olmalıdır. Necə ki, məsələn, mən bunu hər zaman bütün intervyularda da teatr rejissorları ilə müqayisə edirəm, paralellər yəni aparıram. Hesab edin ki, bir əsəri kitabda oxumusunuz və gəlirsiniz teatra və aktyorlara başa salmalısınız ki, kim hansı səslə, intonasiyayla və yaxud hansı sürətlə filan, məsələn, monologu və yaxud epizodu oynamalıdır. Tamamilə eyni şeylər də dirijorun işinə, necə deyərlər, aiddir. Orkestr üzvləri ilə siz işdən başqa nədənsə danışırsınız? Əlbəttə. Onu da belə soruşum. Orkestrda, yəni, daha doğrusu işlədiyin orkestrla münasibətləri necə qurmalısan ki, onlar da səni eşitsinlər? Birinci, hər bir insan həm orkestrdakı musiqiçi, həm dirijor və ümumiyyətlə o kollektivdə çalışan bütün insanlar tam olaraq peşəkar olmalıdırlar. Çünki peşəkarlığın səviyyəsi artıq sizin münasibətlərin hansı səviyyədə olmasından xəbər verəcək. Dirijoru adətən nədə ittiham edirlər? Qeyri-peşəkarlıqda. Başqa? Əsas budur. Çünki fərdi keyfiyyətlər orada çox təsir edir. Bəli. Şey. Hərdən bu barədə hətta filmlər çəkilib ki, çox tələbkar idi, çox deyək ki, diqqətli idi filan detallara və s. və ilaxır. Sizə adətən nədə ittiham edirlər?
Şəxsən özüm hələ eşitməmişəm ittihamları. Ola bilər ki, haradasa fikirlər var və mən buna normal yəni yanaşıram. Çünki bu da olmalıdır. Bu olmasa mən məsələn şəxsən mən özüm də inkişaf edə bilmərəm və müəyyən mənfi cəhətlərim var ki, mən özüm də bunun günün bu günü də onlarla mübarizə aparıram. Menecerlər öz belə deyək də kvalifikasiyasını artırmaq istəyəndə onlara verilən suallardan biri budur ki, yaxşı növbəti mərhələdə sən neçə nəfərdən ibarət şirkəti idarə etmək istəyirsən? Siz heç bunu özünüz üçün fikir etmisiniz ki, mən bir şirkət rəhbəri olsaydım neçə nəfəri idarə edə bilərdim? Məncə artıq simfonik orkestrdən sonra bütün hansı şirkətlər olur olsun onu idarə etmək mümkündür. Adam söhbəti kəsmək də istəmir, amma reklamlara görə balaca bir fasilə götürürük. Bayaq valideynlərinizdən danışdınız. Onların seçdiyiniz peşənin hansısa cəhətindən xoşu gəlmir deyə bir şey var. Ümumiyyətlə musiqiyə başladığım dövrdə atam buna tamamilə necə deyərlər negatif baxırdı məsələyə. Və mən onu anlayıram hal-hazırda ki, nəyə görə. Müəyyən məqamlar var idi ki, ona görə bu belə düşünürdü. Amma daha sonra artıq 5 səhv etmirəmsə 6-cı sinifdə o bir konsertimə gəldi. Ona qədər qeyd edim ki, heç bir zaman konsertimə gəlmirdi. Yəni buna bir hobbi kimi yəqin ki, yanaşırdı. Və o konsertdən sonra fikri tamamilə dəyişdi və artıq anladı ki, bu tam ciddi səviyyədə məndə bu davam edir. Amma anam ilk gündən dəstək olub mənə və elə ilk musiqi məktəbinə aparan da anam olub və bugünə qədər də dəstəkdir. Bütün yaradıcı adamlar fikrini dağıtmaq üçün haradasa gəzməyi xoşlayırlar, bir kənara çıxmağı. Siz adətən bunun üçün haranı seçirsiniz? Təbiəti çox sevirəm. Tək? Doğrusu, dağlıq zonaları o qədər də sevmirəm. Amma, məsələn, meşəlik olsa, kiçik bir park olsa və sakit bir yer olsun və çox zamanda qəribə səslənizə də tək gəzməyi xoşlayıram. Sizin üçün bizim şəhərin ən musiqili küçəsi hansıdır? İçəri şəhəri çox sevirəm, həddindən artıq. Orada tarixi bir atmosferi auraya, necə deyərlər, qapanmaq mümkündür. Mümkündür. Mənim üçün ora daha çox mənə təsir edir. Müəyyən başqa parklarımız da var, çox gözəldir və s. Amma məhz oranın tarixi abuhavası mənə çox təsir edir. Daha uzun bir söhbət üçün sizdən bir də görüş və vədə istəyəcəm. Çox sağ olun. Təşəkkür edirəm gəldiyiniz üçün. Sağ olun. Çox sağ olun. Ah, gəlin etiraf eləyək ki, keyfimiz çoxdandır saz deyil. Vəziyyəti düzəltmək üçün Fatihin divanında bu axşam Aşıq Samirə. Maşallah. Maşallah. Çox super görünürsünüz. Çox sağ olun. Çalışdım ki, yay əhval ruhiyyəsini doğru etmişsiniz. Obrazlaşdırım. Maşallah. Obrazlaşdırım. Çox şadam yenidən görüşməyimizə. Biz 100 ilin tanışı sayıla bilərik. Amma indi bu məqamda, bilməyəm, nəsə bu söhbətə daha böyük ehtiyac duydum. Ona görə bir yerdəyik. Ondan başlayaq ki, mən, belə deyim də, həmişə məni bir şey maraqlandırıb ki, gələcəyin aşığı 1981-ci ildə Bakıdakı doğum evində nə işi var idi? Yəni, necə oldu ki, valideynlər o zaman burada idi? Necə oldu ki, yəni ailə niyə Bakıda yaşıyordu? Ailə üzvləri, valideynlərim daha doğrusu. Valideynlərim... Hocam maraqlı. Orta məktəbi... Ailə üzvlərim. Orta məktəbi bitirdikdən sonra gəliblər burada ali təhsil alıblar Bakı şəhərində və burada tapışıblar, qovuşublar, ailə qurublar, dünyaya mən gəlmişəm Bakı şəhərində. Onlar hansı peşən sahibi oldu? Atam tarix müəllimidir, anam mühasibdir. Yəni, heç adiyyat olmayan bir peşələrdir dizdir. Amma bu sənə, yenə deyirəm, mani olmayıb. Əksinə kömək olub, pul saymaqda mühasibliyik. Doğru da, olar baxır bu işləri.
Yox, zarafat edirəm. Yəni, sənin uşaqlığın necə keçib ki, axırda sən saza bağlanmışsan? Onu başa düşmək istəyirəm. Açığı, uşaq vaxtı... Bütün uşaqlar kimi oynamağa, oxumağa meyilli olmuşam, bir çox uşaqlar kimi. Deyim, sırf aşıq sənətini istəmişəm, elə deyil. Rəqsə meylim olub, oxumaq istəmişəm, baxçada da həmişə aktiv olmuşam, məktəbdə də. Amma sırf aşıq sənətinə yönəlməyim valideynlərim tərəfdən olub. Ona görə ki, yəqin ki, zonadan irəli gəlir, qərb zonası hamı aşıq sevərdir, xüsusilə sevərdir. Tovuz bölgə rayonundanıq. Həm də bu düşüncə ilə ki, aşıq solo ifa eləyir axı, özü-özünü müşahidə eləyir, oxuyur. Hə, valideynlərim dedi ki, başqa musiqi alətinə geçsə, gərək yanında müşahidçiləri nazını çəksin, əziyyət çəksin, qoy elə özü çalsın, özü oxusun. Ona görə aşıq sənətinə yönətdilər. Amma sənətə sevgim uşaq vaxtı maraqlı gəlirdi. Amma çox ağır idi mənim üçün o sənəti öyrənmək. Çünki not yox, hər şey suluqla idi. Yəni, eşidib öyrənməli idim, baxım, görüb götürməli idim. Ona görə biraz mənə ağır gəldi. Havacaqlar da ağırdı, yəni qavramırdım. Amma sonra illər keçdikcə, uğur qazandıqca, nəmin qalibiyyətlər qazandıqca, məktəblərdə təriflər eşitdikcə, sazı daha çox sevdim. Hara fırradsan, fırrad? Mənə elə gəlir ki, bizdə aşıq musiqisi üçün yetişmək lazımdır. Sanki biraz o yaşa gəl. Mən indi-indi başlamışam qulaq asmağa. Siz inanın ki, baxmayaraq ki, mən uşaqlıq illərindən bu sənətdəyəm, indi-indi daha dərin dərk eləyirəm, daha çox fərqinə varıram ifa etdiyim sözlərin, mahnıların, musiqilərin. Get-gedə və hər il bir başqa cür anlayıram havaları. Onda maraqlıdır. Sən gəncliyində nəyə qulaq asırdın? Məsəl üçün, uşaqlığında yaxşı. Nəyə qulaq asırdın sən? Aşıqlardan. Aşıqdan savayı. Aşıqdan savayı hamı kimi sovet multfilmləri, sovet mahnıları, nə bilim, sonra bizim... Ən çox evimizdə dinlənilən Zeynəb xanımın repertuarları idi. Xüsusilə hər il yeni ildə saat 12-də gözləyirdik ki, Zeynəb xanım təzə nə oxuyacaq, təzə mahnı. Sonra Şövkət xanımın mahnıları. Ən çox Tofiq Qulyevin bəstələrinə daha çox dinləmişəm. Milyonlarla insan var ki, onlar səni öz məclislərində, səhnədə, televizorda görəndə onların üzü gülməyə başlayır. Və mən əminəm ki, bu səndən fərdi təmasda çox enerji alır. Sən necə bərpa olunursan, necə hər şeyi yerinə qoyursan? Bunun üçün nə edirsən? Hə, müsbət enerji verdikdə onu necə bərpa edirəm. Mən bilirəm, axı, sən sıxılıb evə qayıdırsan. Əlbəttə ki, məsuliyyətdən adam çox sıxılır. Nə qədər sıxılıramsa, əgər qarşıdakı insanların üzü gülürsə cavab olaraq, və istədiyim reaksiyanı alıramsa, qarşıdakı insanlara zövq verə bildimsə, artıq o enerji məndə bərpa olur. Növbəti ən çətin yükü götürməyə artıq hazır oluram. Və məndə bir şey, o idmançıda deyir, idman eləyirlər, nəfəs çeriz boyu, ağrıdan sonra açılır. Mən də yorulduqca daha çox fəaliyyət göstərmək istəyirəm, daha çox enerji açılır. Qəşəng, yaxşı müqayisə elədin. Bəs sən də maraqlıdır həm də, mən o yerini buraxmışam sadəcə. Bilmirəm, sən səhnəyə çıxanda səni nə qədər çox müzakirə edirdilər, obrazını, səhnədəki yerini. Təxminən nə qədər vaxt sonra, belə deyim, səndən əl çəkdilər və qəbullandılar. Bu çox önəmlidir, onu başa düşmək istəyəm. Nə qədər müddət buna getdi? 91-ci ildə sazla dünyaya bir yerdə göz açmışam, belə deyim. Aşıq Samirənin dünyaya göz açdığı ildir. Amma mən qəbullandım, belə deyərdim, Misri klipim efirə gedəndən sonra. At çaparaq, Koroğlu havası, yəni belə bir klipim var. Ondan sonra qəbullandım və tali üzümə güldü, belə deyim. Ən böyük kompleksin nə ilə bağlıdır? Aha, kompleksim. Deyərdim ki... Yoxdur kompleksim. Uşaq vaxtı var idi. Var idi, nə idi? İndi yoxdur. Uşaq vaxtı ona görə idi ki, saza getdiyimə görə, sazla məşğul olduğuma görə, həm yaşıdlarım, biraz mənə belə baxırdılardım. Tojuminyə saz.
Doğru da. Rus sektöründə oxumusan? Yox, dostlarım hamısı rus dilli idi. Yaşadığımız yer hərbi şəhərci idi. Aha. Əksəriyyəti ruslar idi. Yəni indiyə kimi də mənim ətrafımda rus dilli ruslar daha çoxdur. Hətta uşaqlarım da rus dillidirlər. İndi harda yaşayırsan? Yəni harda yaşayırsan o qədər önəmli deyil. Mənim aralıdır evinin pəncərəsindən nə görünür? Yəni bir aşıq mənzərəsidir mi? Qətiyyən. Yox. Megapolis şəhər. Şəhər görünür. Qonşularının səni liftdə görəndə reaksiyası mənə maraqlıdır ki, yəni tanıyırlarmı, başa düşürlərmi ki, bu bir dəqiqə deyən bu televizordakı aşıq Samirə. Əlbəttə ki, elə bilir? Köçən gündən yəni bilirlər həmən ki, Sabirə xan burada yaşayırsınız təzə köçəndə hələ. Bəs, oy nə gözəl. Onların liftdəki sənə reaksiyası. Ancaq müsbət reaksiya. Hı? Samirə xanım, nə gözəl. Geyimdəyəmsə soruşurlar, çəkilişə gəlsiniz, uğur olsun falan. Gəşin. Biri deyir, anam sizi çox sevir, biri deyir, nənəm sizi. Yəni, maraqlısı budur ki, çox vaxt sizə bir maraqlı danışım, bir hadisə. Bir dəfə ehtiram qardaşımız xanəndə, o danışırdı və biz də bunu çox şahid olmuşuq, ona görə çox güldük bu məsələyə. Deyir, çox maraqlı deyək. Həm yaşlılarımız deyir ki, oy, nənəm səni elə çox istəyir, babam səni çox istəyir. Biri demir ki, qəşək qız deyə deyir, demir ki, mən səni çox istəyirəm. İndi nədənsə mənə də o çox rast gəlir ki, hamı kimisə anası məni çox istəyir, atası məni çox istəyir. Özü istəyənlər azdır, amma buna baxmayaraq, bəlkə də az saylı aşıqlar olar ki, onları gənclər sevir və maraq göstərirlər. Onlardan biri də mənə və bunun üçün də çox çalışmışam ki, gənclərə maraq gənc yerində mənə də yəqin nəzərdə tutdum. Bəli, hamımız. Bilsən mənə nə maraqlıdır? Sən yəqin ki, həmişə eyni qanarara işləməmişsən və bir gün gəlib çatıb ki, sən artıq etdiyin işə görə böyük bir rəqəm səsləndirməyi cəsarəti tapmışsan. Böyük qanararlar almağa başlayandan sonra bu səni necə dəyişdi? Çünki bunun insanı dəyişməməsi nağıldır. Mümkün deyil, bəli. Səni daha necə çox dəyişdi? Qorxmağa başladım. Nədən qorxursun? Qorxdum ki, o qanararı demək asandır, onu doğrulda biləcəmmi? Onu qoruyub saxlaya biləcəmmi? Mənə o qanararı verən insan düşünməsin də ki, heyif bu puldan. Yəni, çalışmışam, qorxmuşam. Qanararı deyəndə, ta ki, mən gedib o qanararı qazanmayınca, orada özümü o tərtökməyincə, doğrultmayınca çox narahat olmuşam və qorxmuşam. Bəs elmi iş yazmağın, müdafiə olunmağın bu sənə niyə lazım idi? O laf qorxulu tərəfdir. Çünki mənə maraqlı ki, bu sənə nə verdi? Baxın, uşaq vaxtı bəlkə də atam müəllim idi ona görə və orta məktəbdə burdan salamlayıram xanım müəlliməni, mənim Azərbaycan Azərbaycan dili və ədəbiyyat müəlliməm, xanım müəllimə. Ona olan məhəbbətim bir başqaydı. Onun müəllimlik fəaliyyətinə çox vurğunuydum və düşünürdüm ki, mən müəllim olacağam. Baxmayaraq ki, aşıq sənətindəydim, gecə səhər düşünürdüm ki, mən müəllim olacağım. Amma ağlıma gəlməzdi ki, aşıq sənətindən müəllim olaram da. Düşünürdüm ki, Azərbaycan dil ədəbiyyatı olaram, hansısa bu aşıq sənətinə uyğun bir peşələrdən. Ya musiqi müəlliməsi, ya filan. Amma nə yaxşı ki, devir gəldi, elə öz bitirdiyim universitetdə, Azərbaycan Dövlət Mədəniyyət və İncəsənət Universitetinin müəlliməsi oldum və müəllim olduqca da hər bir insan o peşəni yələnəndən sonra artıq orada pillələrə baxırsan da, burada hansı pillələrə qalxa bilərəm, arzular yaranır. Və məndən öncə çalışan müəllimlərin qazandığı uğurlarına baxanda ki, o elmi dərəcələri var, nə bilim, baş müəllim olanlar var. Əlbəttə ki, səndə də arzu yaranır və ona doğru gedirsən, məqsəd qoysan qarşısına. Sən indən belə heç vaxt etməyəcəyin üç şey hansıdır? Etməyəcəm, etməyəcəm. Oy, onu deyə bilmərəm, çünki ən sevmədiyim bir şeydir və qorxduğum bir şeydir, deyim ki, eləməyəcəm, yox. Çünki zaman mənə məcbur edə bilər ki, mən onu eləyim. Nəsə məni məcbur edə bilər. Süper, müdriklik səni tapıb. Yaxşı, bəs sənə nə təklif olunanda, nəyi etmək təklif olunanda, daha doğrusu bir şeylər təklif olunanda necə başa düşürsən ki, yəni bu yaxşı təklifdir, ya səni yoldan çıxarmağa çalışırlar, o filtrı necə qoşmuşsan özündə, necə saf çürük edirsən hər şeyi? Baxır təklifə mövzu nədir? İşlə bağlı təklifdirsə,
o təklifi edən insanın kimliyi məvacibdir. Əlbəttə ki, inandığım, etibar etdiyim insanlar var ki, onların hər bir təklifinə əminəm ki, o məni çağırdığı yer bilir hara çağırmaq lazımdır. Tanımadıqlarımı isə çalışıram ki, ümumiyyətcə tanımadığım şəxslərlə əlaqə yaratmayım. Və buna görə də çox toylarımdan oluram, çox qazancılarımdan oluram əslində. Ona görə məni həmişə kiminsə vasitəsilə tapırlar. Yəni, ən asan yolum budur. Çünki filtr biraz qəliz məsələdir. Ən böyük arzun nədir? Ən böyük arzum bir caz və saz. Yaxud saz və caz sintez eləmək. Çünki hər ikisi də improvizələrlə dolu bir musiqi janrlarıdır. Və daha sonra aşıq sənətində bu olunmuyub. Hardasa ona yaxın da elə dastançılıq, musical səhnələşdirmək. Yaxşı. Və mən böyük arzumdur. Və birini artıq həyata keçirmişəm. Düzdür, bizim Azərbaycanın simfonik orkestrinin müşahidi ilə aşıq havalarını ifa eləmək. Bunu eləmişəm bu Azərbaycanda. Və arzum budur ki, Avropa ölkələrində, xüsusən də Avstriyada, oranı o simfonik orkestrindən onların müşahidi ilə, onlar məhz bizim aşıq musiqisini müşahid etsinlər. Onu istəyirəm. Mənim arzularım daha balacadır. Samir olsun, kim olur olsun. Mənim arzularım daha balacadır. Mən sənə bir oyun təklif eləmək istəyirəm. Sevirəm bu oyunu sən necə adlanır? Çox yaxşı da adı var. Deyir, aşıq gördüyünü çalar. Aşıq gördüyünü çalar bu sabiqəsi. Beləliklə, gələk. Mən sənə şəkillər göstərirəm, sən ona uyğun ifa edirsən. Qartal. Əlbəttə ki, qoca qartal. Qoca qartal, ay qoca qartal. Qoca qartal, nə gəzirsən? Dağlar qoynunda, qoynunda, ay qoynunda, a qoynunda dədələnin. Yes, of course. Davam eləyirik. Burada nə görürsən? Metro stansiyadır. Köroğlu metro stansiyasıdır. Tamamilə doğrudur. Mən bilmirdim ki, bütün stansiyaları belə yaxşı tanıyırsan. O, metroda mənim ömrüm günüm keçib. Xoşdur, xoşdur, xoşdur. Bəs bu nədir? Bəh, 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 bəh. Gedək biz tərəfə. Buyur. Biz salam verək, gedək qazaya. Dilaş təlli sazım Şirvan əlindən, Dilaş təlli sazım Şirvan əlindən, Gəl gedək qazaya bir salam verək, Dur gedək qazaya bir salam verək, Vadiflə bir yerdə cıdır düzündə, Möhtəşəmsən. Mən sənin xərçənglə mübarizədən sonra verdiyim müsahibəyə baxmışdım. Mən səni orada elə nikbin görmüşdüm ki, yəni düşündüm, bugün bir şey barədə soruşmaya bilmərəm. Bugün, bilirsən, bütün Azərbaycanı və dünyanı cənginə almış koronavirusla əlaqədar, bizi izləyənlər arasında da evində bu və ya digər ağır xəstəliklərdən əziyyət çəkən insanlar var ki, onlar bu günlərdə xüsusilə təlaşlıdırlar, xüsusilə narahatlar. Sən daha yaxşı bilirsən, həmin insanlara, elə adama hansı söz deyilməlidir ki, toxtaqlıq tapsın? Nəinki xəstəlikdən, ümumiyyətcə, həyat mübarizədir. Və mübariz olmaq üçün ilk öncə insanın qəlbi, ruhu sevgi ilə dolu olmalıdır. Yəni, həyat eşqinizi çalışın, hər gün, hər an artırın.
balaca qarışqanı belə sevməyə çalışın. Yəni yediyiniz yeməyi, içdiyiniz suyun belə ləzzətini alaraq yaşayın. Doya-doya, qoxluya-qoxluya. Yəni nə qədər sevgi, həyat eşqiniz çox olarsa, bir o qədər siz mübariz olarsınız və hər şeyə qalib gələrsiniz. Yəni çox sağ ol ki, gəlmişdin. Ancaq bu. Möhtəşəmsin. Çox sağ ol. Çox sağ olun. İstəməzdim ki, belə tez qutarsın. Bilmirəm, bildiniz, bilmədiniz. Azərbaycanın futbol üzrə çempionatı vaxtından əvvəl bitdi. Qarabağ çempiondur. Bu münasibətlə bugünləri Qarabağ klubunun hücumçusu, qonağım Mahir Əmirəlini dəvət edirəm. Mahir, xoş gördük. Öncə bir şey maraqlıdır ki, müsahibə vermək üçün belə gələndə siz bunu kimlənsə razılaşdırmalı olursunuz, yoxsa necə? Baxır vəziyyətə, yəni bəzən olur ki, mənə yığırlarsa, mən məsəl üçün bildirirəm özüm ki, bizim mətbuat katibi Nurlan bəyə, Nurlan da Qurban müəllimə deyir və yalnız və ya məsəl üçün hansısa bir televiziya özləri təmasa geçirlər bizimkilərlə və özləri bizimkilər razılıq verəndən sonra artıq biz gələ bilərik. Bir də həmişə mənim maraqlı olub ki, peşəkar futbolçular bir gün dostlarından bir dəvət alsalar ki, gəl gedək biz mini futbol oynayacaq. O bir uşaqlar bilmir ki, səninlə dostluq edirik. Bizim komandada oyna. Bu kimi dəvəti qəbul edirsiniz, yox və adətən bu necə, bu hekayə necə bitir? Yəni, sözüncü iki gün əvvəl qəbul etmişəm belə. Əla. Amma ki, belə dediyiniz kimi də, yəni yaxın dostlarım ancaq. O da bəzən özləri çağırarlar ki, elə belə gedək yalandan oyna, yəni çox qaçma, yorma özü. Bəzən də kiməsə güclü bir komandaya qarşı oynayırlar. Baxırsan ki, o birisi tərəfdə deyir ki, hə, yox, gətirin, gətirin. Kimi istəyirsən, gətir məsələ. Kimi istəyirsən, gətir məsələ. Orada da mahir gəlir. Bəzən də olur ki, gəlirəm qabaqlarında, deyandıram, baxır belə. Deyir, bu qədər də yoxdur. Bəs olub ki, misal üçün, küçədə uşaqlar futbol oynayır, onlara qoşulub oynayasan? Hə, daha çox Zaqatalaya getdiyim vaxtı olur. Bizdə addım başı demək olar, hər yerdə oynayırlar da uşaqlar. Bəzən bir də görürsən ki, qoşulub onları oynayarım. Tanıyanda bu necə olur? Çünki o qoşulma məqamında əhəmiyyət verməyə bilərlər. Sonra birdən başa düşəndə ki, onlarla oynayan kimdir? Sözün açıq tanıyıblar. Belə rayon yeri olduğu üçün də balaca yerdə tanıyırlar. Həm də uşaqların çox belə marağı yoxdur da. Yəni, əsas məqam futboldur, yəni məktəbdir, belə də. Anladım. Rayon uşaqları daha çox idmana həvəsləri çox olduğu üçün demək olar ki, Azərbaycandakı tək futbolçuları yox, ümumiyyətcə 90% idmançıların hamısını tanıyırlar. Bakıda o məqam ola bilər. Maraqlı, maraqlı. Başqa sualım da var, amma onu reklamlardan sonra verəcəm. Məhləyə ilk dəfə futbol oynamaq üçün düşdüyün günü xatırlayırsanmı? 5 yaşımda düşmüşdüm. Deyəm, bir dəqiqə. 5 yaşının olanda siz hələ o Ceyhun Hacıbəyli, Mirəli Qaşqay o tərəfdə yaşayırdınız, yoxsa harada yaşayırdınız? Drujba kinosiyatrının. Drujba kinosiyatrının yanında, köhnəmə əlinizdə. Orada başlamışdım belə oynamağa. Yəni evdən təzə-təzə buraxırdılar mən aşağı belə, yəni həyətə oynamağa. Amma belə hər yay Zaqatalaya gedəndə mənim elə bil 3 dayım oğlum, 3-ü də futbolçu olublar, yəni futbolla məşğul olublar mən uşaq olduğum zaman. Onlar mənə aparırdılar hər dəfə Zaqatalada, hər gün demək olar ki, məşqə gedirdik. Simurq komandasının məşqinə aparırdılar mənə, orada məşq edirdim. Sonra Bakıda ailəm istəməsə də mənim bir məhlə uşağı da belə deyək var idi. O məni gizdin aparıb yazdırmışdı futbola, Bakı klubuna. Ailən onunla ünsiyyəti istəmirdi, yoxsa futbolu? Futbolu. Futbolu. Futbolu sevməz idi. Bəs Qurban Qurbanovla ilk görüşünü necə xatırlayırsan? Bu harada olmuşdu? Bu ilk görüşüm əslində uşaq vaxtı görmüşdüm. Biz Qurban müəllim də bizim yerimizdir, yəni Zaqatalandır. Hələ o futbolçu olduğu zamanlar mən yadımda da uşaq vaxtı görmüşdüm. Mama mənə demişdi ki, bəs
Qurban Qurbanovuma inanmamışdım. O görüşü xatırlayıram. Bir də ikinci görüş isə Qarabağlı oyun zamanı mən Bakıda oynuyordum. Kubok oyunundan sonra görüşmüşdük. Onu da yadımdadır ki, yəni uşaq vaxtı tək izlədiyim futbolçu olub da Qurban müəllim belə. Uşaqlığımızın futbolçusu olub da sırf Azərbaycanda Qurban müəllim olsun, yəni Rəşad olsun. Rəşadla oynamaq qismət oldu, Qurban müəllim olmadı amma. Bəs onun sənlə Qarabağa keçmək barədə söhbəti harada baş tutdu? O mənə çox maraqlıdır ki, bu necə oldu bu söhbət? Ümumiyyətlə, nədən başladı? Bu söhbəti eləmək üçün mü səni çağırmışdı? Sözün düz o söhbət Qurban müəllimlə daimin arasında olduğu üçün çox bilmirəm. Amma bir bilirəm ki, yəni, səhv eləmirəmsə, o oyundan sonra görüşdülər. Elə bu çoxdan da görüşmürdülər. Belə görüşən vaxtı o da bildi ki, mən yəni bacısı oğluyam və onda danışdılar biraz belə orada nəsə. Mən düz başa düşürəm ki, faktiki olaraq sənin doğma dayın sənə bir növ belə daydaylıq eləyib həm də bu məsələdə. Necə sayılır bu? Elədir, bəli. Anladım. Mayr, onun keçirdiyi məşqin hansı epizodu olmasa super olar. Çünki mən əminəm ki, bu məşqlər çox maraqlıdır, çox öyrədicidir. Amma yəqin ki, elə bir elementi var ki, bu olmayaydı da, deyirsiniz. Ümumiyyətcə, sırf bizdə olduğuna görə demirəm, bütün futbol aləmində var belə bir şey ki, güc məşqlərini sevməzlər. Yəni, o qaçış məşqləri olar, fiziki məşqlər. Bu da əslində etməliyik. Çünki təzə sezona hazırlaşdığımız zaman orada elə bir ki, bu məşqləri edirsən ki, güc yığasan, yəni rus demişkən, vnosliwost olsun. Ona görə də bu məşqləri etmək önəmlidir. Amma heç bir futbolçu yəni bəyənmir bu güc məşqlərini. Amma bu tək bizdə deyil, yəni hamı da belədir. Amma yenə də baxırsan ki, bəyənməyə eləyirik ki, çünki bilirik ki, öz xeyrimizədir. Əlbəttə, bu dözümlüyü dediyin kimi artırmaq üçün. Qurban Qurbanov belə bir söz deyib ki, Mahirə olan nə sözünüz varsa, nə tənqidiniz varsa mənə yönəldin. Qoy o futbolçu kimi oyununu oynasın. Mənə izah eləyə bilərsən, sənə emosiyaları idarə etməyə həmişə nə mane olur? Yaş, təcrübə, bəlkə qarşı tərəfin yəni milyonlarla ölçülməsi. Yəni çünki sənin belə deyək, qarşı tərəfdə həmişə milyonlarla sayı olan bir azərkeş ordusu var və onlar səndən bir şeylər gözləyirlər. Bu mənada, bu münasibətlərdə emosiyalarını idarə etməyə sənə nə mane olur? Yox, əlbəttə ki, tənqidlər normal qarşılanandır. Çünki yəni, bu hər zaman belə olub. Yəni, komanda yaxşı oynayanda tərifləyirlər, pis oynayanda pis deyirlər. Yəni, bu normaldır. Sadəcə bəzən məqamlar olardı ki, məsəl üçün, mənim aidiyyatı olmadığım bir məsələdə də mənə toxunan zaman biraz agresiv ola bilərdim və emosiyalarımı yanlış ifadə eləyə bilərdim. Amma yenə də zaman keçdikcə yəni, başa düşdüm ki, bu qaçınılmazdır. Yəni, daha çox düz tənqidlərdən nəticə çıxartmaq lazımdır. Amma mən əvvəl məsəl üçün xatırlayıram, girərdim, şərhləri oxuyardım, nə yazırlar, necə. Yəni, bir gün də şərhləri oxuyan zaman kapitan Rəşad Sadıqov gəldi, mənə baxır belə, deyir, nəyinirsən? Deyirəm, şərhləri oxuyuram da. Deyirəm, profesional futbolçusun, elə oturub şərhləri oxuyursan da, yəni. Əla! Yəni, bu sənin üçün, bu sənə maraqlı olmamalıdır da əslində. Çünki ən önəmli, düzdür, tənqidlərdən nəticə yenə də deyirəm, çıxartmalısan deyir, amma ki, daha çox baş məşqçinin, klub yoldaşlarının fikri sənin üçün daha çox önəmli olmalıdır. Kimin kim üzərində haqqı daha çoxdur? Sənin azarkeşlər, yoxsa onların futbolçu üzərində? Yəni, sən deməlisən, onlar qulaq asmalıdır, yoxsa onlar danışmalıdır və sən onları eşitməlisən? Yox, bu biraz pis necə, incə məqamdır. Kimin üzərində əməyi çoxdur? Məncə, haqqı. Haqqı çoxdur. Bu məncə biraz, necə deyim, bu suala biraz başqa cür yanaşardım mən. Onlar bizim üçün önəmlidir, biz isə onlar üçün. Yəni. Amma onların önəmliliyi bizim üçün daha çoxdur. Çünki futbolu azərkeşlərə görə oynayırsan, onlara görə oynayırsan və istəyirsən ki, onları sevindirəsən. Bax, qarşı komandada
çok güçlü birisi oynuyorsa ve ekser hallarda da senin sizin komandan rəqibi olan komandalarda belə oyuncular olup bu senin oyununa psixoloji olarak təsir etmesin diye necə sazlanırsan, buna necə hazırlaşırsan? Yani belə deyim de onsuz da yani her bir rəqibi analiz edirsən. Müasir futbolda elədir ki hal-hazırda hamıya karşı oynamak mümkündür. Yani bəzən geri qaldığımız fərdi məqamlar ola bilər, fərdi keyfiyyət, ustalıq səviyyəsi, amma yenə də xarakter önəmlidir hər şeydən öncə, yəni döyüşkənlik ruhu önəmlidir. Belə yəni çox o məqamda psixoloji düşünmürəm ki, qabağımda kimdirsə, çünki onsuz da onu allada bilməsəm və ya nəsə heç kim mənə heç nə deməyəcək ona görə. Amma allada bilsəm, bu artıq üstünlükdür komanda üçün. Bu suallar səni sıxır deyə bədən dilin belə biraz qapandığını sanki ifadə edir. Ona görə soruşum. Yəni bu mövzu səni sıxırsa mövzunu dəyişək. Yo, yo. O zaman belə bir şey maraqlıdır. Sən reklam təkliflərini necə dəyərləndirirsən? Bunu nəyə görə soruşuram? Hansı tip brendlər və ya markalar sən bundan qaçırsan bəlkə? Yoxsa bu mənada sən çox liberalsan və düşünürsən ki, hamıyla işləməliyəm? Yox, mən hamıyla işləməliyəm deyə bir anlayışım yoxdur ümumiyyətcə. Amma bu işlərim daha çox anam görür mənim. Yəni kimsə nəsə reklam təklifi olanda heç bəzən görsən ki, kluba da belə bir təklif gələndə, kluba da bəzən bir təklif gələndə Nurlan bəy məsələn anama yığar anamla məsləhət eləyirlər. Əla, maraqlıdır. Bir də İlbər Ortaylı ilə görüşdə mən səni görəndə şoka düşmüşdüm. Səni ora ananın ona olan marağı gətirmişdi, yoxsa özün də yəni hocanı izləyirsən? Bir dəfə hocamız gəlmişdi, səhv eləmirəmsə 2 il əvvəl. O zaman mənim bacım öyrənmişdi ki, hansı ateldə qalır. Orada da bizim bir dostumuz işləyirdi. Biz də bilirik ki, səhər gedəcək. Düz yarım saat yazıq kişini bacım gözlətdirib aşağıda ki, görüşsün ondan, 10-15 dəqiqə söhbət eləsin, şəkil çəkdirsin. Bizim tariximizdə ən bəyəndiyin dövr hansıdır? Yəni, hansı illərdə, misal üçün, sən yaşamaq istəyərdin? Hansı dövrü öz gözünlə görmək istəyərdin? Var belə bir dövr? Mən yəqin ki, bizdə çox komanda olduğu dövrdəki dövrdə yaşamaq istəyirəm. Yox, çox doğru vurğulamadım. Çünki o dövrdə yaşayırdım mən artıq. Sadəcə uşaq idim. Oynamaq istəyərdin. Oynamaq istəyərdin. Anladım səni. Oynamaq istəyərdim. Xaricə indi gedə bilmirsiniz. Tək futbolçular yox hamımız. Bu səni sıxır necəsə, yoxsa sən biraz ev adamısan? Yox, ümumiyyətcə heç sıxmır. Sadəcə bunu hər yerdə... Düzdür, insanlar da bəzən bezdirir eyni fikri deməyəm, amma başqa bir, burada yəni deyiləcək bir fikir yoxdur. Xaricə sırf getmək baxımından durub hər oyuncu getsə, bu doğru bir addım olmaz deyə düşünürəm. Çünki hər hansı bir yerə futbol, yəni çox yəni rahat sənət deyil, ora getdiyin zaman hər bir nüansları düşünmək lazımdır. Hansı ölkəyə gedirsən, hansı kluba gedirsən, necə oynayırlar, necə olacaq orada. Bu məqamda da yəni mən özüm tək oturub qərar vermirəm ki, yox, mən gedirəm ora və ya getmirəm. Yəni, ora getdiyim zaman əlbəttə ki, Qurban müəllim olsun, yəni Rəşad olsun, Elçin müəllim olsun, yəni hər birinə oturub məsləhət eləyirik və qərarı sonunda bir yerdə veririk. Ümumiyyətlə, belə böyük fasilədən sonra oyuna qayıdışı necə təsəvvür edirsən? Yəni, başqaları bu uzun fasilələri necə ötüşdürür, sənin üçün necə keçir? Birdən-birə çox böyük bir fasilə yarandı futbolda. Düşünürəm ki, maksimum səviyyədə formamızı qoruyub saxlamalıyıq. Mən çalışdıracağım ki, bu məsələdə necəsə kömək olum və səni ona görə mərkəzə dəvət eləmək istəyirəm ki, bizim meydanda da bir balacağımı oynayaq. Mahir, qarşında olan o topları bu qapıdan içəri keçirməlisən. Bu qapıya gəldikdə isə onu qoruyan var. Mən səni... Kömək eləşə bilərəm. Yəni, sırayla topları atışarıq. Birinci, amma sən başlayırsan. Buyur. İki. Bir dək. Oo! Bir dənə save var. Bir dənə save var.
Görürsünüz, hətta o sadəcə diyananda artıq qapını qoruya bilir. Növbəti mənəm icazənlə. Ştanga. Aha. Kapçın xilaskar. Aha, indi başa düşdüm. İndi başa düşdüm ki, artıq yavaşa bilyarda oxşayacağım. Başa düşdüm, eləyə bilmədim. Başa düşürsən. Yaxşı, oradan vurum. 1-0 sənin xeyrinədir hələ ki. Buyur, buyur. 2-0. 2-0. Qapı bağlanırdı, bəxtə-bəxt Axırıncı məqamda. Mənim son şansım. 2-0. Maksimum hesab arasında fərqi azalda bilər. 2 sayarıq. Babelə, çox sağ ol ki, gəlmişdin. Sənlə oynamaq da maraqlı idi, söhbət eləməkdi. Minnətdaram ki, gəlmişdin. Sağ olun ki, dəvət elədin. Teşəkkürlər. Mənim ürəyimdə qaldı da bu Eurovision məsələsi də. Bəlkə elə biz olacaqdıq qalib bu il. Bəlkə nə deyə, belə mahnı ilə bizim uduzmaq şansımız var idi bəyəm. Lənətə gələsən, səni o ən sevdiyi yemək yarasa supu olan dilim də gəlmir söz deməyə. Samirə əfəndi, Kleopatra, Fatihin divanında bu axşam. A queen like me, just like me, just like me. Straight or gay or in between, in between, in between. A traitor, a lover, so hard to recover. Couldn't see the forest for the trees, just like me all into thee. There was no intervention, I was lost, falling out of myself. I was so filled with tension. Cleopatra. Cleopatra.